Akşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Tale Yolları proqramı həmişəki kimi yenə də efirdədir. Yenə də bu axşam biz sizin ekranlarınızın qonağıyıq. Biz hər verilişimizə başlayarkən, verilişimizdə qonaq dəvət edərkən çox götür-qoy edirik. Çalışırıq ki, verilişimizə dəvət etdiyimiz qonağın səmimi söhbətləri sizi qani etsin. Sizin ürəyiniz olsun. Və məktub, bizə gələn məktublardan, tamaşaçıların rəylərindən belə qənaətə gəlirik ki, doğrudan da bizim apardığımız bu veriliş sizin ürəyinizcədir, sizi qani edir. Bu axşam da sizi çox maraqlı söhbətlər, şirin xatirələr, maraqlı musiqi nömrələri gözləyir. Beləliklə, mən qonağımı təqdim edirəm. Bizim bugünkü qonağımız gözəl bir xanım, gözəl bir insan. Bütün tamaşaçılarımızın sevdiyi bir müğənni, müğənni Kəmalə xanım Rəhimlidir. Kəmalə xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Necəsiniz? Sağ olun, yaxşıyam. Yaxşı olasınız sizi. Kəmalə xanım, bilirsiniz ki, bizim Tale Yolları proqramının öz adət-ənənəsi var. Yəni ki, suallara, cavablara başlamazdan əvvəl mən istərdim ki, tamaşaçılarımız üçün gözəl bir mahnı ərmağan edəsiniz və sonra söhbətimizə davam edək. Sizə öz minnətdarlığımı bildirirəm, İlham müəllim. Siz məni bu verilişə dəvət etmişsiniz. Ümumiyyətlə, bütün Space televiziyasının işçilərinə, kollektivinə öz minnətdarlığımı bildirirəm. Başda Etibar Babayev, Nadir Axundov olmaqla. Həmçinin də siz. Çox sağ olun. Öz minnətdarlığımı bildirirəm. Sağ olun, çox sağ olun. Mən indi İlham müəllim istəyirəm bütün dinləyicilərimizə əvvəla öz salamımı bildirin. İndi isə dinləyicilərimiz üçün gözəl bəstəkarımız Hacı Xan Məmmədovun və sözləri Zivər Ağayevaya aid olan Aldatmayaq bir-birimizi. Qoy heç kəs heç kəsi aldatmasın bu dünyada. Amin. Bunu arzulayıram. Buyurun, buyurun. Aldatmayak birbirimizi.
nece bölmüş denizi, aldatmayan birbirimizi. Kemal Hanım, ilk sualım size belli olacak. Hansı bürcden, hansı ildensiniz? Yani iliniz ve bürcünüz. İlham müəllim, mən Əjdaha ilinin Tərəzi bürcündənəm. Kemal Hanım, bürcünüzə, ilinizə xas olan xüsusiyyətlər sizdə cəmləşibmi? Bəli, mən bürclərə inanıram, illərə inanıram. Bununla əlaqədar mən çox kitablar oxuyuram bürclərlə, illərlə. Görürəm ki, bütün, bəli, bütün bu deyilən sözlər mənə aiddir. Kemal xanım, onda gəlin belə eləyək. Sizin uşaqlıq illərinizə qayıdaq. Gənclik illərinizin xatirələrinə dalaq. Harada doğulmuşsunuz, harada boyun başa çatmışsınız? İlham müəllim, mən Əzbəyev rayonunun Qala kəndində doğulmuşam və sonradan ailəmiz Şüvəlana köçüb. Yəni, qalallar hamısı Şüvəlanlıdırlar da, Şüvəlana bağa gəliblər. Yəni, biz də köçmüşük, Şüvəlanda yaşamışıq. Anam əslən Şüvəlanlı, qalalı qızıdır. Onu deməli, siz təmiz bakılısınız. Yox, mənim ata tərəfim İsmaillinin Lahıç kəndinin zonasındandır. Atam çox yerlərdə işləyir, işte, müəllim ailəsində dünyaya gəlmişəm. Atam çox yerlərdə işləyib. Məsələn, Yevlax rayonunda işləyib, müəllim olub. Sonra Maşdağa kəndində işləyib və axırıncı illəri qala axırıncı, yəni tez cavan rəhmətə gedib, axırıncı illər qala kəndinə gəlib və orada müəllim vəzifəsində çalışıb, yenə anamla bərabər və anamı orada görüb, sevib anamı evləniblər. Biz dünyaya gəlmişik. Ailədə neçə nəfər olmuşsun? Neçə bacı, neçə qardaş? Dörd bacı, bir qardaş olmuşuq. Yəni, mənim ayağım çox yüngül olub. Məndən sonra qardaşım dünyaya gəlib. Anam da
qardaşımı çox istəyirdi. Yəni, oğlan istəyirdi. Qardaşım həddən artıq bizdən, demək olar ki, qızlardan çox istəyirdi qardaş. Onda neçənci qız olmuşsunuz siz? Mən ikinci qız, ortancıl qızam. Aha, sizdən sonra oğlandı. Bəli. Bəs ailənizdə, bacılarınızda, qardaşlarınız, qardaşınızda sizi bu sənətə meyillik var mı? Xeyr, mən bu sənətə meyillik yoxdur. Ümumiyyətlə, mən deyim, İlham müəlliməm, bu sənətə atam məndə həvəs oyadıb, hələ mən uşaq idim, deyərdi mənə, qızım, mən sənin üçün bir dənə qarmon alacaqam. Bəlkə ola bilər atamın həvəsi olub, mən o tez rəhmətə gedib, mən onu bilməmişəm. Mən sənə bir qarmon alacaqam. İnanırsa, sonra atam xəstə düşdü. Bizdə o qədər tərbiyə var idi ki, mən atamdan soruşmadım ki, atam mənim üçün qarmonu haçan alacaqsən? O qədər mədəniyyət vardı, soruşmadım. Evlad valideyn arasında pərdə var idi. Pərdə var idi, çox belə hörmət var idi bir-birinə. Özü mən həddən çox atamı çox istəyirdim. Sonra atam rəhmətə gedəndən sonra meylimizi anama, əlbəttə ki, ana da, ata da evlad üçün eynidir, ancaq mən həddən çox atamı çox istəyirdim. Sonra atam, mən elə üçüncü sinifdən başlayırdım izləməyə ki, müğənnilik necə olur, oxumaq necə olur, necə davam elətdirirlər. Bunu üçüncü sinifdən mənim bir dəftərim var idi, oraya yazmışdım ki, inanmazsa İlham müəllim. Mən oraya yazmışdım ki, öyrənmişdim ki, müğənnilər Asif Zeynalı adına musiqi məktəbində təhsil alırlar, bununla da müğənni olurlar. Mən ora üçüncü sinifdən yazmışdım ki, Asif Zeynalı adına musiqi məktəbinin tələbəsi Rəhimli Kəmalə yazmışdım. Və belə oldu ki, mənim anam razı döyürdü. Dedi, yox, bu sənət qızım səhnədə, indi o ali təhsil görmüş qadın idi. İki dənə insut qutarmışdı mənim anam. Dedi, qızım, bu sənət belədir ki, gəncliyi sevir, səhnədə də gəncliyi sevir. Yaşa da olarsa, qoy bir ayrı sənətində olsun. Mən anamın sözündən çıxmadım. Mən sənədlərimi verdim Xalq Dilləri İnstitutuna. Alman dilinə bizdə, məndə çox həvəs var idi xarici dillərə. Atam da rus dili müəllimi, təmiz rus dili müəllimi idi və rus dilini hətta tərcümə də edirdi. Mən sənədlərimi verdim alman dilinə, belə oldu ki, alman dilindən keçdim, çünki çox gözəl bilirdim qramatikanı, Azərbaycan dili ədəbiyyatı çox gözəl bilirdim. Alman dilindən keçdim, İlham müəllim, tarixdən elə zəif düşdü mənə ki, elə, nə deyərlər? Bilet. Bilet düşdü mənə ki, o bileti inanırsınız, mən heç öyrənməmişdim. Tarixdən kesildim bir sözlə. Girə bilmədim. Bəli, oldu ki, dokumentləri mən o vaxtda Asif Zeynalıya da vermişdim. Sənədlərinizi deməli ona da vermişdiniz. Mən 8 illik sənədimi Asif Zeynalıya vermişdim. Belə oldu ki, müvəffəqiyyətlə mən bura girdim. Sözsüz məni burada qəbul elədi. Onu yaddan çıxarmam. Axı, öz fəaliyyətimi davam elətdirirdim. Məktəb işlərində, ictimai işlərdə fəaliyyətlərində. Hətta Əzbəyev rayonunda mədəniyyət evi vardı. Mən orada Nuru müəllim var idi. Ora gedirdim tez-tez. İndi Allah rəhmət eləsin. Tez-tez ora ansambl yaradılmışdı orada. Mən ora gedirdim. Hətta rəhmətlik, Allah rəhmət eləsin. Məmməd Bağırı da mən ilk dəfə orada görmüşdüm. Bizi, ikimizi Şəmsi Bədəlbəyli dedilər Bakıdan zəng vurub ki, iki dənə müğənni göndərin. Moskvaya baxış var. Biz istəyirəm baxımda müğənniləri seçirdik ki, Moskvaya baxış var. Biz də, o da gözəl oxuyurdu, ancaq mən 9-cu sinif şagirdiydim. Bizi dəvət elədilər, biz getdik filarmoniyada, bizə baxış keçirildi. Şəmsi Bədəlbəyli idi, Cahangirov, gözəl bəstəkarlarımız. O baxdı bizə, qulaq asdı səsimizə, dedi, sizin səsiniz xalq musiqisi stilindədir də. Odur ki, mən sizə çox məsləhət bilirəm ki, Asif Zeynallıya mütləq daxil olun. Onun məsləhəti ilə mən sənədlərimi verdim Asif Zeynallı adına musiqi. Və qəbul olundunuz. Və müvəffəqiyyətlə, doğrudan inanmırdım. İlham, mən adımı siyahidə görəndə inansız quş tək uçurdum, bilmirdim, evin şüvəlanı necə çatmışam.
Anama deyəndə anam düzdür, obrusundan qəmgin oldu ki, obrusu alman dilindən kəsirdim. Burada hiç anam da qulaqlarına inanmadı ki, necə yəni sən girdin Asefsa. Hətta mən yolu da tanımırdım. O Asefsa Zeynallı yolunu mənə xalam aparıb götürüb öyrətmişdi mənə ki, bir küçəni nişanlamışdım, Əzbəyev küçəsini, sonra orada Maksim Qorki küçəsinə. Oranı nişanlayırdım, gedirdim, yəni ki, şəhəri də yaxşı tanımırdım. Belə, sənədlərimi verdim, qəbul oldum. Məndən imtihanı Hacı Baba Hüseynov, Allah rəhmət eləsin, Əhməd Bakıxanov, Nərman Əliyev, sonra Elxan Müzəffərov, gözəl tarçalanımız, sonra Şəmsi Kərimov, bunlar məndən imtihan götürdülər. Məfəqiyyətlə də mənə qiymət verdilər. Televiziyada Elxan Müzəff Tarzən, onun ansamblı var idi. Onunla biz çıxış elədim. İlk çıxışım Elxan müəllimin ansamblına olur. Elə mən onu da demək istəyirəm ki, Kəmalə xanım, siz sənətə çox erkən gəlmişsiniz. Səhv eləmirəmsə, sonralar siz Ceyran Haşimovanın rəhbərliyi etdiyi Lalə Qızlar ansamblında çalışmışsınız da. Elə əvvəldən məncə deyəsən. Mən Elxan müəllimin ansamblına çıxandan sonra ilk dəfə idi də mən çıxış eləyirdim. Hətta operator məni o qədər yaxınlaşdırmışdı. Bilmirdim televiziya zadda, təzə cavan uşaq ola. O dərəcədə bizim yəni anlaşmış anlayış yox idi bizdə. İndi maşallah gənclər hər şeyi bilirlər. O vaxtda Kəmalə xanım, cavanlar çoxsu göz açıq deyil idi. Ay sağ ol. İndikilər kimi deyil idi açığı. Operator da mənə o qədər yaxınlaşdırıb kameranı ki, mən darıxıram, özü canlı oxuyuram, darıxıram, ay balam, deyirəm, bu mənə niyə yaxınlaşdırıb kameranı bu qədər? Akademiya çox qruplu planda göstərirmiş, sonradan mənə dedilər. Axı biz onda biz çəkilib, orada çəkilə-çəkilə biz ekrana gedirdik. Sonra Gülnisə Bayramova da vardı, eşitməmiş olmaz. Mənimlə oxuyub Vahid Abdullayev, Gülnisə Bayramova, Səxavət Məmmədov. Allah rəhmət eləsin Səxavətlə. Çox Səxavət, çox fəğr uşaq idi. Həmişə deyirdim, ay Səxavət, belə qəmli-qəmli gezirsən. Axırı da qəmli qutardı onu. Vahid Abdullayev də həmçinin çox gözəl insan idi. Gülnisə öz sənətini davam elətdirmədi. Çox gözəl səsi var idi onun. Bəlkə indi elə heç elə səsli müğənnilər. Düzdür, indi gözəl səsli müğənnilərimiz var, ancaq o vaxt o cür gözəl səsli müğənni az-az olurdu. Onda biraz da Lalə Qızlardan danışın da. Lalə Qızlar ansamblında. Necə gəldiniz Lalə Qızlar ansamblında? Mən kişilərdən utanırdım. İlham müəllim, mən deyirdim ki, kişilərin ayağı, cavan oğlanlardır, mən olan yanında ağzımı açıb oxuyacağım. Nəsə, həyal edirdim. Nərman müəllimə deyirdim, bu oğlanları çıxardın, sonra mən mənlə dərs keçin. Elxan müəllim idi. Bir dəfə, iki dəfə də, axı, mən narahat eləyə bilmərəm şagirdlər, tələbələri. Belə oldu, öyrəşdim yavaş-yavaş. Eşitdim ki, Lalə Qızlar ansamblını ekranda görmüşdüm də. Lalə Qızlar ansamblı var. Dedim, hələ bu mənim malımdır. Mən gedərəm qızlarla çıxış eləyərəm, fəaliyyətimi davam elətdirərəm. Ceyran xanım da bizə tar müəllimi idi, gözəl xanım idi. Yaxınlaşdım o Ceyran xanım, dedim, mən Asif Zeynov oxuyuram, ikinci kursdayam, biz mən xahiş edirəm, bir qulaq asın mənə, səsimə. O qulaq asdı, bəyəndi, dedi, gəl məşqə. Getdim məşqə və məni ilk dəfə mən Şamxora rayonuna, dedi, qastrola oxuya-oxuya, mən qastrola da getdim. Həm də görsün ki, səhnədə biraz mədəniyyətin, səhnə mədəniyyəti bilməli, hər şeyi bilməli. Gördü Ceyran xanım, hər şey məndə öz normaldır, hər şey öz yerindədir. Məni 1974-cü ildə Filarmoniyanın nəzdində idi də, o vaxt Lalə Qızlar ansamblı çox məşhur idi, çox konsertlərinə biletlər tapılmırdı. Oxuyurdu mənlə Nisə Qasımova, Ruhəngiz Allahverdi, Firuzə İbadova. Bu dörd dənə gözəl müğənnilər doğrudan bizim konsertlərimizə, sonradan da əlavə olundu Rəhilə Həsanova, konsertlərimizə bilet tapılmır deyə. O qədər gözəl konsertlərimiz keçirdi bizim. Lalə Qızlarda çıxış eləyəndə məni böyük kino rejissorlarımız Hüseyin Seyidzadə Qaynana filminə dəvət elədi. Və hətta mən Şamaxı
rayonunda konsert idi Layla qızlarda. İndi giyim cavan qızlar idi, soğuqdan zaten. Nəsə biraz yüngül paltar giymişdi mənim. Orada bərk soğuqlamışdım. Hətta nəfəs ala bilmirdim. Mən dedim infarkt olmuşam, nədir deyəsən. Ancaq mənim ürək pərdəmə soğuq deymişdi. Həkimlər təyin elədilər. Mən xəstəxanada yatırdım Mərdəkanda. Bir də gördüm mənim yanıma gəldi. Dedilər mənə Hüseyin Seyidzadə göndərib. Cavan bir oğlan idi. İndi Zəfər kino rejissordu orada. Zəfər atdı, gəldi kitabı götürdü, mənim mövzuyla tanış elətdirdi. Pes səni fil dedim, axı mən belə xəstəyəm. Axır getdim, eyni vaxtda da məni Həsən Seyid Bəyli kinoya dəvət elədi. Baxdım açılıb. Çəkildinizmi o filmdə? Yox, Həsən Seyid Bəyli Nəsimi filminə dəvət eləmişdi məni. Ancaq mən getmədim açığı. Nəsə dedim, mən hələ gəncəm axı, mən bilmirəm kino işini, mən necə birdən oynaya bilmərəm. Hüseyin Seyidzadə dedi, bizə hələ tanınmayan bir insan lazımdır ki, bu filmə çəkilsin. Nəsə Ceyran xanımla məsləhətləşdim. O da mənə nəsə məsləhətdi, hələ gəncsən, sən addımları atırsan, nə bilim. Yaxşı ki, çəkilməmişsiniz. Çünki kino elə şeydir ki, alışacaq idiniz kinoya, ondan sonra oxumağı bıraxacaq idiniz. Bəlkə də ola bilərdi, ancaq nə bilim, hər halda tarixdə qalardım. Aktrisa olmaq istərdinizmi, Kəmalə xanım, heç? Aktrisa olmaq... Nə vaxtsa ürəyinizdə keçinmi? Mən deyim, bütün ilham, o vaxt bizim radiomuz vardı, o vaxt... Televizorlarında adımdan çıxıb bir köhnə televizorların adı vardı. Onlardan da var idi bizdə, rəngsiz televizor. Mən inanırsınız, bu radio qulağası bütün aktyorların səsini tanıyırdım. Bilirdim bu kimdir, bu kimdir, bu Amalia xanım Pənahovadır, bu Leyla Bədir Bəlidir, bu hökum. Onların uşaq ikən mən onların səslərini ayırdım. Cəmalə xanım, sizdə belə çıxır ki, uşaqlığınızdan... Lap belə körpəliyinizdən sizə incəsənətə qarşı böyük maraq olub, meyil olub. Böyük məhəbbət olub. Yəni ki, o incəsənət artıq sizin qanınızda olub, canınızda olub. Onun üçün də siz hamı ilə maraqlanmışsınız, hamının səsini hətta tanımışsınız. Hətta kapirovka dəlirdim. İslam müəllim kimi oxuyurdum, Əlbaba müəllim kimi oxuyurdum, Zeynəb xanım kimi oxuyurdum, Elmirə xanım kimi oxuyurdum, İlhamə xanım kimi oxuyurdum, Flora xanım. Bunları hamısı kapirovka dəlirdim özüm üçün. Qonşuları da yığırdım, deyirdim mənim üçün əl çalın ki. Qonşular da əldən düşmüşlər. Onlar da sizə dəstək verirdilər. Uşaq vaxtı, yəni belə-belə işlər görürdük. Kəmalə xanım, yenə də söz musiqinindir, yenə də söz mahnınındır. Sizdən yenə də bir gözəl mahnı eşidək və yenə də söhbətimizə davam etdirək. Dünyanın halına dalandı dünya. Sevgi
yarası kaldı. Köksünden çemin yarası kaldı. Tükenmez tutarmaz ağrısı kaldı. Çarpaz dağ görmemiş harası kaldı. Çarpaz dağ görmemiş harası kaldı. Yine de yodlara dalandı dünya. Yine de yodlara dalandı dünya. Sevgi mehabbetle bir gel yarandı. Arzuyla isteyle dolandı dünya. O da benim kimi her derdi yandı. Dünyanın halına dalandı dünya. Sevgi mehabbetle bir gel yarandı. Arzuyla isteyle dolandı dünya. O da benim kimi her derdi yandı. Dünyanın halına dalandı dünya. Dünyanın halına dalandı dünya. Dünyanın halına dalandı dünya. Nece oldu aile kurdunuz? Keşke sizin öz şahsi aile hayatınıza. Nece oldu aile kurdum? Her bir genç, gence mən gözəl aile arzu edirəm. Her bir genç de mən elə gəlir aile qurmaq isteyinde olan her bir gəncə de aile lazımdır. Mən belə oldu ki, Ələkbər Tağıyev məni dəvət elədi. Ələkbər müəllim, yəni sözünüzü mən yarımçı qoyuram, gəlirəm ailəyə çıxıram. Ələkbər Tağıyev məni dəvət elədi. Ələkbər Tağıyev ilk dəfə mənə radio efirində, televiziyaya çıxış eləyirdim. Radio efirində mənə şərait yaratdı. Mən ilk dəfə, yenə də deyirəm, Allah rəhmət eləsin, mən ikisinə də rəhmət oxuram. Məmməd Bağır Bağırzadan mən Bakı mahnısını oxudum. Onda da mənim uçmağa qanadım yox idi ki, mən Azərbaycan radiosunda efir dalğalarında çıxış elədim. Onda da mən çox sevincək oldum. Sonra mən Ağası Məşədi Beyov ansambluna dəvət olundum. Burada məni hökumət konsertinə dəvət edilir. Kərim Kərimov, indiki Heydər Əliyev adına sarayın rəhbəri idi Kərim müəllim. Allah, hamı gedib dünyadan ay. İlham müəllim, hansı ki hamıya rəhmət oxuyuram mən bugün. Kərim müəllim məni dəvət elədi ki, Zeynəb xanım xaricdədir. Kəmalə gəl qızım, 7 noyabrda, 6 noyabrda bayram konserti olurdu. O konsertdə sən çıxış eləməlisən. Mən də dedim, mənə çox gözəl. Ağası Məşədi Beyovun ansambluna məşq elədi. Mən çıxış elədim, səhnəyə çıxdım. Səhnədə də bizim sevdiyimiz prezidentimiz olub, prezidentimiz Allah ona da qəni-qəni rəhmət eləsin. Səhnədə zalda əyləşmişdi. Mənə bir nömrə vermişdilər. Yoldaş Əliyev məni ikinci dəfə səhnəyə çağırandı. Mən ikinci bir mahnını doğdum. Yəni İlham müəllim, deyirəm ki, mən öz dövrümün gəncləri arasında ilk dəfə hökumət konsertində oxuyan bir müğənni olmuşam. Bəli. Bu, o vaxt üçün ən böyük populyarlıq idi. Bir populyarlıq idi, əlbəttə ki. Ondan sonra mənə Niyazi, Ölməz Niyazi məni dəvət elədi simfonik orkestrına zapis. Axı, o vaxtda, Kəmalə xanım, üzr istəyirəm, yadınıza gəlirsə, o vaxtda da bütün gənclərə, istedadlı gənclərə qayğı var idi, hörmət var idi. Hətta rayon bay rayon gəzirdilər, axtarırdılar səsi olanları, talantı olanları Bakıya gətirirdilər. Yadınıza gəlirsə, o sarayda konsert proqramı yaranırdı. Mən götürmüşəm İlham müəllim, o müsabiq istedadlar axtarır. Bəli, bəli, bəli. Lalə Qızlar ansamblı istedadlar, o indi Azərstar çıxır istedadları üzə çıxardırlar. Biz o vaxt istedadlar axtarırıq. Mən Lalə Qızlar ansamblında istedadlar axtarırıq, mükafatla layiq görülmüşəm. Yəni o təltif məndə indi də durur. Saxlamışam 74-cü ilin. İldə təltif olunmuşam Lauriyata. Orada var idi Firuzə İbadova, Ruhangiz Allahvə, Zöhrə Abdullayeva. Bunlar bu gənclər indiki
mənim yaşadığım olan gençler o vaxtın popüler gençleriydi. Yani o vaxt bize de vəsiqə vermişdiler ki siz çıxış eləyə bilərsiniz. Dövlət konsertlərində. Ümumiyyətlə beləliklə mən xalqımızın sevimli müğənnisinə çevrildim. Və demək olar ki mən ev üzü görmədim ay. İlham müəllim. Buradan da məni Rəşid Behbudov dəvət elədi ansambula. Rəşid Behbudovla ilk dəfə biz Pakistan onda Pakistanla Sovetin dostluq əlaqəsi yox idi. Bizi salmışlar Rus artistlərlə ki, müsəlman ölkəsiyi də bizə hörmət eləsinlər, bizi dəyməsinlər. Hətta biz konsertdə də qorxurduk ki, ateş aça bilərlər. Hər bir şey ola bilərdi doğrudan. Əvvəlcə elan olunurdu ki, bu müsəlman millətidir. Allahı tanıyandılar. Nəsə onlar öz dillərində danışırdılar. Sonra biz səhnəyə dəvət olunurdu. İnanırsa İlham müəllim, mən ilk dəfə səhnəyə bir şəhərdə Pakistanın bütün şəhərlərini gəzmişik. Bir şəhərdə çıxış elədim. O ikinci şəhərdə artıq ikinci səhnəyə bir çıxanda məni tanıyırdılar orada. Orada məni tanıyırdılar ki, çünki mən də qara uzun saçlarım var idi. Onlar məni elə öz qızlarına oxşa, düzdür, mən ağ dərili idim. Onlar bu qara buğda idilər. Hətta məni saxlayır da inanmazsınız, orada biz üstü örtülü giyinirdik ki, heç bir yerimiz görsənməsin. Hətta məni saxlayırdılar, ayaqqabımın üzündən ayağım görsənirdi. Ayağıma belə əl vururdular ki, görsün bu doğrudan ağ nədir bu dərin. Dəri ağdı. Dəri ağdı. Yo, baxırda bu ağ apaldı dəri, doğrudan bu dəridir. Nədir bu belə giyinib belə ağ. Baxırda gör dəri nəsə öz dillərində danışırdı. Yazılar neynəsin? O ağ dərili adamlar görürdü, bir görmürdülər axı. Kəmalə xanım, qayda həyatınıza. Hə, sonra Rəşid Behbudovun teatrında belə oldu ki, məni Şövkət xanım da çox hörmət bəsləyirdi. Şövkət xanım da istəyirdi ki, məni nəsə öz qohumu ilə evləndirsin. Çox hörmət qazanmışdım da öz əxlaqımla, özümü davranışımla. Nəsə Şövkət xanım da istəyirdi. Belə qismət oldu ki, Rəhilə xanımı mən oğluna qismət oldum. Çox istəyənlər var idi. İlham müəllim, deyim ki, mənə bir pis niyyətlə yaxınlaşan bir oğlan olmub. İndi ona qayıdacaq. Bütün oğlanlar mənə ailə qurmaq istəyir. Hansı Rəhilə xanımın? Rəhilə xanım Həsənova. İlk Qəmbər Hüseynlinin yadigarı olan Üzeyir Həcibayevin yadigarı. Rəhilə xanım Həsənova. Elə eləyək ki, tamaşaçılarımız da bilsin. Yəni ki, bizim düzdür, yadımızdadır ki, o vaxtı sazla oxuyurdu. Bəli, sazını hətta ölənəcən, ay İlham, ölənəcən. Oradan biz ağır itki itirmişik. Rəhilə xanımdan sonra heç mənim könlüm də açılmır açığı. Ağır itki itirmişik, heç sazını ölənəcən qoymadı, əlindən yerə qoymadı. İnə öləndə də dedi ki, verin bir dənə köklüyüm onu. Səsini aradı ki, səsim yerindədir, ya yox. Bax, belə sənətkar olub bu. Allah ona da qəni-qəni rəhmət eləsin. Sənətkarlarınıza dünyada itirə-itirə bir sözlə gedirik. Bu, bilirsiniz, yenə də deyirəm, həyatın qanunudur. Bir yandan dolur, bir yandan boşalır. Gözəl sənətkarlarımız, karife sənətkarlarımız artıq dünyaların dəyişərək öz yerlərin gənclərə verirlər. Bu belədir. İndi bəs necə oldu Rəhlə xanımın oğlu ilə ailə qurdu? Rəhlə xanım özü sizdən bunu istədi, yoxsa siz görmüşdünüz artıq onun oğlunu? Yox, mən onun oğlunu görməmişdim. Mənə dedilər ki, mən də elə bir adam istəyirdim, mənim sənətimi başa düşsün. Sənətə səhnəsiz yaşaya bilmirdim. Mənə pul təklif eləsəydilər. İnanırsınız, hətta Rəşid Behbudovun teatrında mən işləyəndə gəldilər, dedilər mənə ki, Rəşid müəllim özü də eşitdi bunu. Yəni, Rəşid müəllimin qabağında mənə təklif elədilər ki, Saatlı rayonunda idi də. Saatlı rayonunda gəl yarım saata bir dənə oxu, sənə 10 min rubl pul veririk. İnanmazsınız. Rəşid bey, bu da bunu eşidəndə, mən daha da onun gözündə qalxdım, dedim, yox. Çünki mən rayona İlham müəllim toylara getməmişəm. 90-cı illərə, 92-ci, 93-cü İnci illərəcə mən rayona getməmişəm. Mən Solni konsertlərə, afişalarımı götürmüşəm. Solni konsertlərə gedirdim. Mən istəmirdim ki, mən... Nəsə də mənim də arzum bu idi ki, istəmirdim tamaşaçı ilə... Ucuzlaşasınız. Toyda, çox mənə hörmət eləyirdilər. İnanırsınız, konsertlərim anşılaqla keçirdi.
Sonra mən ailə qurdum. Doğrudan da mənə yoldaşım da kömək elədi bu sahədə. Bəs yoldaşınız hansı işlə məşğul idi onda? Siz ailə. Yoldaşım da elə sənətçi idi, sənət adamı idi. Hansı sahədə? Zərb alətlərində çalırdı. Gözəlcə. Həç o da çox müğənniləri Rübabə xanım Murad ağa. Onda Kəmal xan belə çıxır ki, üzr istəyirəm, siz sevmədiniz ailə qurdunuz. Nə bilim, sonradan sevdim. Yox, belə olur. Yox, deyim gözü yumulu getmişəm, inanmazsınız İlham müəllim. Çünki mənim sənətin əlindən vaxtım yox idi. Vaxtım yox idi ailə qurmağa. Axır dedim, ailə qurmalıyam ya, yox. Bəs ailə qurduqdan sonra heç peşmançılıq çəkmədinizmi? Yox, çəkmədim peşmançılıq. Mən peşman deyiləm ailə qurmağa. Mənim arzum bu idi. Arzum bu idi, mənim gözəl səhnədə çıxış eləyim. Mən müğənni olum. Mənim gözəl tamaşaçılarım olsun, arzum bu idi, mənim el adət ənənəsi ilə mən gəlin gedim, mənim arzum bu idi, üzr istəyirəm böyüklərimizdən, arzum bu idi, toyum olsun, evlənim, ailəm olsun, uşağım olsun, mənim arzum bu idi. Neçə evladınız var Kəmal xanım? Mənim bir oğlum var, Allah sizin də bircə balavızı saxlasın, o gün olsun toyunu görəsiniz. Neçə yaşı var Kəmal xanım oğlunuzda? 18 yaşı tamam oldu İlham müəllim, onu öz xahişi ilə əskər yola saldı. Hərbi xidmətdədir. Hərbi xidmətdədir, bəli. Çox yaxşı. Kəmal xanım, qadın və sənət, onların hər ikisini bir araya sığışdırmaq nə qədər çətin və nə qədər asandır? İlham müəllim, deyim, çox çətindir qadın üçün. Qadın üçün bu sənət çox çətindir. Qadının köməyi olmasa, ona əl yetirəni olmasa çox çətindir. Mən uşağımı da özgəyə verməmişəm, özüm baxmışam, bir də qaynanama etibar eləmişəm. Qaynanam uşağıma baxıb konsertlərə gedəndə, hətta onu bələydə alıb əlimə konsertlərə də getmişəm. Dəvət eləyiblər, olmub da, qaynanamın da öz işi olub, mən hər dəqiqə onu narahat eləyə bilmərəm. Uşağımı almışam bələydə əlimə, ağlaya-ağlaya da olsa aparmışam onu konsertlərə. Yəni, bu əzabla çox çətindir qadın üçün bu sənət. Çünki sən göz qabağındasan, sənin hər səliqə səhmanda olmalısan, sən dinləyicilərin, tamaşaçıların gözünü oxşamalısan, nə deyim, çox mətbəx işini də mən sevirəm, yəni mətbəxdə də öz xörəklərimi özüm pişirirəm, qabıma can, mən özü çox belə xasiyyətim çox xərəbdir. Qabımı da özüm yumalıyam, bilmək, özüm onu suya çəkməliyəm ki, belə ürəyim götürmür, elə bil ki, başqası bir əli deyəndə mən belə bir insanam, bilmirəm. Kəmal xanım, bəs indi deməli, siz ana kimi bir gözəl anasız. Bəs qaynana kimi necə olmaq istəyirsiniz, öz qaynananız kimi olmaq istəyirsiniz, yoxsa sizin də ayrıca öz dəsti xəttiniz var, öz yolunuz var? İlham mənim, düzdür, mən qaynanamla ayrı yaşamışam, ancaq mən qaynanama hörmət eləmişəm. Həmişə Rəhilə xanım demişəm ona. Mən elə ona sənə nə var? Ya bir başqa bir aramızda bir kobud söhbət olmub. İnanırsınız, olub ürəyimizdə çəkmişik. Ya bəlkə o məndən inciyib, mən ondan incəmişəm. Ürəyimdə çəkmişəm, ancaq mən qaynanamın üzünə, hətta bəlkə oğlu ilə, oğul arasında da söhbət olurdu. Bəli, bəli, mən elə qaynanada gəlin olmamışam ki, mən oğluna demişəm, oğul anondur, ged onu başa çıxmalısam. Çörəyi yoxdur bəlkə, mən pis gəlin olmamışam ki, pis qaynanada olum, yəni pis gəlin də mənim ocağıma gəlsin. Mən necə gəlin olmuşam, mən Allahdan arzulayam, mənə də özüm kimi gəlin qismət olsun. Deməli, nə tökmüsünüz aşınıza, o da inşallah çıxacaq qarşınıza. Kəmal xanım, gəlin açıq danışaq. Bu dəqiqə hal-hazırda sizin həyat yoldaşınız da bizə baxır. Çünki sənətdə olan sənətçilər arasında bəzən dedikodular, şayələr olur. Bax, bu şayələr heç sizə şamil olubmu? Heç sizin haqqınıza bir şayəmi? Bu, nə bilim, nəsə bir olubmu? Bax, belə bir şey. Ay, İlham müəllim, indiyəcən şayələr olur. Mən şayələrdən elə olub ki, elə sözlər eşitmişəm, oturmuşam. Nə bilim, bəlkə o naiv ne deyir, rus sözü olur belə, oturmuşam, sadələf olmuşam, oturmuşam, ağlamışam bu şayəyə görə. Ürəyim qan-qan ağlayıb ki, axı, niyə mənim üçün bu sözü çıxarsınlar, mən özümü belə aparmışam, niyə mənim üçün bu söhbət gəssin axı?
Düz indi qulaq asmıram, nə deyirlər desinlər. Daha qulaq asmıram. Ancaq ki, şayələr həddən artıq çox olub. O olmalıdır. Həddən o, məncə olmalıdır. Həddən artıq çox olub. Çox olub. Əsas odur ki, ailədə bu şayələrə görə söz söhbət olmasın. Və sizdə necə? Heç olunmu? Bu söz söhbət olunmu ailədə? Bəli, hərdən nahaq, mən gizli, sadəli adamam, sadə dedi. Və hərdən nahaq yerə söz söhbət də olub evdə. Axırda gəlib görüb ki, mən düzəm, nahaq danışmıram. Siz haqlısınız. Haqlıyam, ay sağ ol, nahaq deyirəm. Olub sözlər. Onlar da yəqin ki, yəni, qıskanmaq olub məni sənətdə. Həyatda yoldaşım qıskanıb, çox qıskancdır. Hiss eləyirik. Hiss eləyirik. Özü də baxsın, baxır baxsın, düz də, mən həqiqəti deyirəm. Kəmal xanım, heç rəfiqələriniz varmı? Rəfiqəm, deyim ki, mən çox sevirəm sənət yoldaşlarımla rəfiqəliyə eləyim. Çünki mənim sözüm, söhbətim başqa bir deyim, sahədə çalışan insanlarla tutmur. Öz rəfiqələrimlə söhbət edirəm, Ruhəngiz Musəvi ilə, sonra Ədilə xanım var Əflaki ilə, sonra Zümrüd Məmmədova ilə öz söhbətimi bölüşürəm. Yəni, mədəni incəsənə sahəsində olan adamlar. Səkilə xanım İsmailovana. Siz hamınız bir yerdə Ceyran Haşımovanın Ailə Qızlar Ansamblında çalışmışsınız da. Ceyran xanımla, Rəhilə xanım Bəndəliyevana, bəli. Bunlarla telefon əlaqələri saxlayırıq. Düzdür, görüşməsək də vaxtımız olmasa da. Axırı ki, əlaqə saxlayırsınız. Əlaqəmi mütləq. Mən dostsuz yaşaya bilmirəm. Həyatınızdan narazı qaldığınız hallar olubmu heç? Mən hər şeyə görə Allaha şükür eləmişəm. Narazı qalmaq ki, İlham müəllim, hamı, bütün müğənnilər ki, mən də cavanlığımı vermişəm damla-damla bu sənətə. Mən bu sənətlə yaşamışam. İnanırsınız, musiqi səsi eşidəndə, mən səhnəyə çıxanda heç kəsi görmürəm. Əskərlik uşağım da yaddan çıxır, mən səhnədə olanda, yəni ki, onu da unuturam. Yəni, mən də öz zəhmətimin bəhrəsini haçan görəcəyəm. Bəli, siz də öz zəhmətinizin bəhrəsini istəyirsiniz. Mən 74-cü ildən 2005-ci ilə səhnədəyəm, çağırılan bütün yerlərə gedirəm. Elə olur ki, deyirlər, Suraxanada sünnət, 25-30 uşağı sünnət əliyirlər. Məmuniyyətlə dəvəti alıram, gedirəm Suraxanı rayonunda. Ümumiyyətlə, əlillər evinə. Deməli, xeyriyyəçilik məqsədi ilə. Bəli. Onda sizin fəxri adınız yoxdur da, belə çıxır ki. İlham, mən bilmirsiniz. İnanırsınız, bilmirdim. Valla, yoxdur. Ay, İlham müəllim, elə dərdi. Fəxri adına görə mən çox udarlardaydım. Mən çox streslər keçirdim. Yəni ki, mənim hətta antrajım olanlar, hətta mənim stajımdan... Az stajı olanlar. Az yaşı olanlar. Nə stajı? Az yaşı olanlar. Mən demirəm... Düzdür, gənclikdə verilməlidir ki, ilhama gəlsinlər. Bizim həyatımız elə düşdü ki, müharibə də oldu bu ermənilər. Belə qarışıqlıq oldu da, aşkarlıq oldu. Yəni, bizim dövrümüz elə dövrə düşdü. Unuduldu bəlkə, unuduldu bəlkə. Kəmalə xanım, efirdə niyə az az görürsünüz? Nə bilim, mən çox sağ olsun Space televiziyası məni dəvət eləyir. Dəvət eləyən yerlərə gedirəm, ay İlham mənim. Bu çox gözəl verilişdir, baxımlı verilişdir. Mən bütün verilişləri izləyirəm və axırda sizin o dediyi sözlərə, bürclər haqqında deyən sözlərə qulaq asıram, deyirəm, İlham düpbədüz deyir. Mə o həftə ərzində də mən öz planlarımı qururam ki, İlham belə demişdi, bax, belə oldu, düzdür, o dizdirdi. Mən sizə də qulaq asıram. Biz istəyərdik ki, Kəmalə xanım, yəni canlı-canlı sizdən, bax, bir mahnı, mahnı deyəndə ki, bir balaca, bir parça tamaşaçılarımıza əlməğan edək. Binələri çadır-çadır Çox gəzmişəm sizi dağlar Qüdrətini sizdən aldı Mənim sazım, sözüm dağlar
kudretini sizden aldı. Benim sazım, sözüm dağlar. Bir konağım bu dünyada, bir gün ömrüm gider bada. Bir konağım bu dünyada, bir gün ömrüm gider bada. Vurgunu da salar ya da düzil karlı bizim dağlar. Vurgunu da salar ya da düzil karlı bizim dağlar. Dağlar, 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 düzil karlı bizim dağlar. Dağlar, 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 düzil karlı bizim dağlar. Bravo, bravo. Tale Yolu programının yaradıcı heyetinin adından, öz adımdan, öz minnettarlığımı bildirirəm. Çox sağ olun ki, verişinizə gəldiniz və maraqlı söhbətlər etdiniz. Bunun üçün sizə 4-cü mikrorayondan, deməli, 4-cü mikrorayonda yerləşən Sev Məni Gül mağazasından bax bu gözəl gül çələngini sizə hədiyə veririk ki, qoy sizin bu şöhrənizdə olan gözəllik həmişə qalsın. Çox sağ olun. Heç vaxt solmasın. Thank you.
başka ben sen. Benliğim sana bağlı, sen de bir başka ben sen. Gözlerimde hayal, mehabbetim gönlümde. Değişen kimi hal görünürsen önümde. Benimle bir ağlayan, benimle bir gülen sen. Benliğim sana bağlı, sen de bir başka ben sen. Gözlerimde hayal, mehabbetin gönlümde. Değişen kimi hal görünürsen önümde. Benimle bir ağlayan, benimle bir gülen sen. Benliğim sana bağlı, sen de bir başka ben sen. Sen de bir başka ben sen. Sevgili tamaşaçılar, ulduzların ve dediklerini ben size çatdırmazdan evvel isterdim ki enenemize sadık olarak bugün de xərçək bürcü altında doğulan insanların xasiyyətləriyle sizleri tanış edim. Bu bürcü altında doğulanlar sirlerini gizli saxlayar, xəyalpərəst olarlar. Qəribəlikləriyle seçilərlər, özlərinə xas qanunlarla yaşayarlar. Bu adamlar maddi cəhətdən kömək etdikləri şəxslər tərəfindən böhtana düşərlər. Pul ilə davranmağı bacarmazlar. Ona görə də əziyyətlə qazandıqlarını səmərəli xərcləmədiklərindən cibləri həmişə boş olar. Elə bu səbəbdən də fikir, qüssə onları tərk etməz. Amma ürəklərinə görə Allah həmişə ruzularını verər. Onlardan yaxşı mütəfəkkir, alim, musiqisi çıxır. Bu bürc altında doğulan qadınlar xəyalpərvər olur. Hissə qapılmağı xoşlayır, heç nədən problem yaratmağı sevirlər. Şir, qız, balıqlar, qoç, oxatan və dolça bürcləri altında doğulanlarla nigah uğurlu sayılır. Oğlaqla ulduzları barışmır. Xərçəng bürcü altında dünyaya gələnlər üçün uğurlu ay fevral, sentyabr ayı, xoşbək gün bazar ertəsi, rəqəm 13, gülçək, ax suzanbağı, sevimli daşqaş, sevgi rəmzi olan yaqut. İndi isə gəlin görək, üzümüzə gələn həftə üçün ulduzlar bizə nələr vəd edirlər və beləliklə qoç bürcü. Bu həftə nəzərdə tutduqlarınızın demək olar ki, hamısını reallaşdırmaq imkanı yaranacaq. Lakin öz səhlənkarlığınız ucbatından onların yarısını belə axıra çatdıra bilməyəcəksiniz. Vaxtınızı lazımsız məşğuliyyətlərə sərf etməyin, uğurlu gününüz çərşənbədir. Buğa bürcü. Həftəni konfliktsiz keçirməyə çalışın. Bu konfliktə girdiyiniz insanların yox, sizin ziyanınıza, daha dəqiq desək, sağlamlığınıza zərbə vurar. Təmkininizi itirməyin. Sizi konfliktə çəksələr belə, bir qədər soyuqqanlı olun. Yeri gələndə öz cavabınızı verəcəksiniz. Ən uğurlu gününüz şənbədir. Əkizlər bürcü. Bu həftə xəyallarınız əsrinə çevriləcəksiniz. Beyninizdə dolaşan fikirlər sizi bir qədər reallıqdan uzaqlaşdıracaq. Keçmiş xatirələr sizi bir qədər bədbinliyə salacaq. Amma özünüzü bu vəziyyətdən mütləq çıxarın. Ötən günlərdən tam uzaqlaşmaq istəmirsinizsə, uşaqlıq, gənclik, dostlarınızla görüşün. Ən uğurlu gününüz cümədir. Xərçəng bürcü. Bu həftə sizə heç bir neqativlik gətirməyəcək. Öz sakit axarı ilə günlərinizi adi qaydada sona çatdıracaqsınız. Həftə sonu sizi kiçik bir ziyafət gözləyir. Bu da yaxın dostlarınızın və ya qohumlarınızın təklifi ilə həyata keçəcək. Bir qədər şən olmağa çalışın, ən uğurlu gününüz bazardır. Şir bürcü. Həmişə başını işə qatan şirlər yaxın 7 gündə nəhayət ki, istirahət etməyi qərara alacaqlar. Çalışın şəhər kənarına səfər edəsiniz. Amma tək getməyin. Ailənizlə birgə dincəlin. Övladlarınızın kiçik istəklərini mütləq həyata keçirməyə çalışın. Ən uğurlu gününüz şənbədir. Qız bürcü. Bu həftə ərzində sizi təsir altına düşmək kimi xoşa gəlməz hal gözləyir. Güclü təsirdən uzaqlaşın. Çalışın öz fikrinizlə bölüşüb addım atasız. Kənar müdaxiləni yaxın buraxmayın. Ümumiyyətlə bu həftə heç kimlə konfliktə girməyin. Ən uğurlu gününüz bazar ertəsidir. Tərəzi bürcü. Tərəziləri məişətlə bağlı qayğılar gözləyir. Amma bütün işləri birdən görməyə çalışmayın. Onsuz da öhdəsindən gələ bilməyəcəksiniz. Yaxşı olar görəcəyiniz işləri hissə-hissə yerinə yetirəsiniz.
Bu həm sizə, həm də görəcəyiniz işlərin uğuruna dəlalət edir. Ən uğurlu gününüz bazar ertəsidir. Əqrəb bürcü. Bu həftə həyatınızda yenilik etmək istəyəcəksiniz. Bu yeniliyin nədən ibarət olduğunu yalnız özünüz ayırt etməlisiniz. Yaxşı olar ki, şəxsi həyatınızda biraz səhman yaradasınız. Valideynlərinizə baş çəkməyi də unutmayın. Onların bu həftə sizə daha çox ehtiyacı olacaq. Ən uğurlu gününüz cümədir. Ox atan bürcü. Bu həftə müdiriyyətin tənqidinə məruz qalacaqsınız. Tənqid sizi ailədə də gözləyir. Nədən belə olduğuna yalnız özünüz cavab verə biləcəksiniz. Kimisə günahlandırmağa çalışmayın. Problem yalnız sizin özünüzdədir. Hərəkətlərinizə aydınlıq gətirməyə çalışın və səhvinizi düzəldin. Ən uğurlu gününüz çərşənbə axşamıdır. Oğlaq bürcü. Oğlaqları ürəklərincə olacaq bir həftə gözləyir. İşdəki uğurlar, ailədəki rahatlıq sizə ruh yüksəkliyi bəxş edəcək. Bu fürsətdən istifadə edib həftənizi yadda qalan hadisələrlə daha da zənginləşdirin. O hadisələrin nədən ibarət olacağına özünüz qərar verin. Ən uğurlu gününüz şənbədir. Dolça bürcü. Çox güman ki, bu həftə tale sizi bir daha dözümlük sınağına çəkəcək. Həmişə olduğu kimi, güclü yorğunluq hiss edəcəksiniz. Amma qəm etməyə dəyməz. Sizin üçün bu birinci sınaq deyil. Özünüzə güvənin və uğur sizinlə olacaq. Ən uğurlu gününüz çərşənbədir. Balıklar bürcü. Bu həftə yeni tanışlıqlar gözlənilir. Ehtiyatlı olun. Sizdən istifadə edə bilərlər. Ehtimadınızı qazanıb, mənfi fikirlərini həyata keçirmək üçün cəhd göstərəcəklər. Sadəlövlüyünüz sizə böyük ziyan vurar. Odur ki, bu tanışlıqlardan çalışın bir qədər uzaq olasınız. Ən uğurlu gününüz bazar ertəsidir. İstəkli tamaşaçılar, ulduzların vəd etdikləri bura qədər. Necə deyərlər, ulduzların vəd etdiklərini mən sizə çatdırdım. Lakin unutmayın ki, aydan da, ulduzdan da, günəşdən də yüksəkdə yalnız və yalnız Ulu Tanrı deyandır. Qoy Ulu Tanrı sizin hamınıza yar olsun. Beləcə, bizə ayrılan bir saat vaxt xəbərimiz olmadan ötüb keçdi. Bir saat ərzində sizli bizli, qonağımızın xatirələrinin, səmimi söhbətlərinin şahidi olduq. Şəxsən məni bu axşamki görüşümüz qani etdi. Arzu edirəm ki, keçirdiyiniz hər an, hər gün sizi qani etsin. Və heç vaxt, heç zaman nə edim, neyniyim deməyəsiniz. Elə bu arzularla da mən sizinlə xudafisləşirəm və gələn həftənin bazar günü görüşənə qədər deyirəm. Sağ olun, sağlıqla qalın. Qoy taleyi yolunuz açıq, bəxt ulduzunuz parlaq olsun.